Səhərin səssizliyi partlayış səsi ilə pozulub. Gəncədə İsaq Cəfərov küçəsində yerləşən binada güclü partlayış baş verib. Hadisə səhər saat 6 radələrində 5 mərtəbəli binanın 4-cü mərtəbəsində 46 saylı mənzildə yaşanıb. Sakinlər hadisənin dəhşətli səs və dağıntı ilə müşayiət olunduğunu deyirlər. Qəfil partlayış oldu, Uqulavoydan, 4-cü etajə düşdü, Uqulavoydan çıxartdı. Mərtəbələr arası şeylər açılıb da? Nə? Hə də çöküvdür. O piltə çöküb pol da aralanıb. Biz elə bir düşmüşük üçündə Uqulavoyda ona görə sağ qalmışıq. Yoxsa belə Allah saxlayır, deyə ona görə deyəndə Allah saxlayır. İlkin ehtimallara görə qaz sızması səbəbindən baş verən partlayış nəticəsində mənzillərə ciddi ziyan dəyib, ölən və yaralananlar olub. 9 mənzilə ziyan dəyib, onlardan 6-sı yararsız vəziyyətdədir. İlkin ehtimal nədir? İlkin ehtimal çox güman ki, qaz partlayışıdır, amma dəqiqləşdirilməyib. Bu barədə müvafiq qurumlar hadisə yerində iş aparırlar. Partlayış nəticəsində 62 yaşlı Mehriban Haşiyeva və 44 yaşlı Könül Xudaverdiyeva həyatını itirib. 4 nəfər 20 yaşlı Nuranə Əliyeva, 25 yaşlı Firuzə Yusubova, 33 yaşlı Bəxtiyar Orucov və onun oğlu Əsəd Orucov xəsarət alıblar. Yaralılara xəstəxanada tibbi yardım göstərilib. Acil şöbəsində 3 nəfər xəsarətlə təcili tibbi yardımla qəbul olmuşdur. Xəstələrdən birinin hal-hazırda vəziyyəti yaxşı olaraq evə göndərildi. 2 xəstə hal-hazırda bizdə müayinə müalicələri davam etdirilir. Xanımlardan birində dəqiqləşdirmə kəllə beyin tırmanması, o biz xanımda bədənin müalicələməsi diaqnozu ilə hal-hazırda müayinə müalicələri davam etdirilir. 3-cü mərtəbədə qaldıq, nədir? Şimşək çaxırdı. Ondan sonra da bir anlıq nəsə böyük bir partlama oldu. De gördüm, patoloq üstümə düşürdü. Mən altında qalmışam. 4 partlayışsızın evə çübçə? Hə, 5-ci mərtəbədə yaşayırıb, 4-cü mərtəbəyə düşmüş. Gözümü açdım ki, orada yalnız dünlər əşyalar vardır. Evdə neçə nəfər idiniz, onu bir sizlərinə cəldim. Evdə oğlum, yoldaşım, mamam. Bunlar yaxşıdırlar. Qeyd edək ki, partlayış baş verən binanın söküləcəyi və ya bərpa ediləcəyi ilə bağlı Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları tərəfindən qərar veriləcək. Evsiz qalan sakinlər isə Gəncə Şəhər İcra Hakimiyyəti tərəfindən kirayə mənzillərə yerləşdiriləcək. Rasim Əziz, Fərrux Qafarov, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.